Salam dəyərli izləyicilər, hər birinizin axşamınız xeyir, hər birinizi xoş gördük. Bax, belə Gelfort Belqaloflarımız gəlib, gördüyünüz kimi. 150 kilodan düz 250 kiloya qədər. Qiymətləri isə 7 manat 50 qəpik. Hal-hazırda ünvanımız Bərdə rayonu. Əlaqə nömrəsi 050-571-7157 ilə əlaqə saxlayın. 75 baş heyvandır. İnşallah gələnlərimiz də var, canlı-canlı görəyirsiniz. YouTube kanallarımıza abunə olub like verməyi də unutmayın. Maşallah olsun heyvanlar. Biri-birindən gözəldir, biri-birindən. Buyurub baxa bilərsiniz. Hal-hazırda 75 baş heyvandır. WhatsApp-da yazın, mən sizə heyvanların videosunu atacağım, baxarsınız. Yetmiş beş baş heyvandır. 150 kilodan başlayır. Başa. Angusla qarışıqdır, görmə gözəldir. Kola başı.